kreativ sənayədə yaradıcılıq və biznesin balanslı olması çox vacibdir. Bəs yeni çağırışlarda hansı komponentlərə daha çox üstünlük verilir? Uğurlu PR, zəngin qalereya sahibləri, yoxsa yalnız istedad və sənətkar münasibəti? Birinci plastilin ya gir. Sonra уже gəlib gipsdən. Sonra уже material da gəlir. İncəsənəti biznesə çevirən yaradıcı sənayenin heykəltaraşlıq segmenti ağac, daş, metalların vəhdətini məhsula çevirərək kreativ dəyər yaradır. Yaradıcı sənayenin optimal gəlirli hissəsi hesab olunan heykəltaraşlıq 19-cu əsrdə modernizmin inkişafı ilə təkmilləşmə mərhələsinə keçid edib. Sənətkarlar bu dövrdə müxtəlif proseslərdə annotasiyalardan və materiallardan istifadə etməyə başlayıblar. Müasir dövrdə sadə ingredientlərlə ideal dəyər və yüksək maddi tələb yaradan heykəltaraşlar yaradıcı sənayədə biznes strategiyası ilə gəlirliyi təmin edə bilirlər. Heykəlin hazırlanma mərhələsini necə təsvir edə bilərsiniz? Trayektoriya mərhələləri hansılardır? Birinci başlayırıq eskizdən, sonra уже keçirik gilə ya gips. Ondan sonra уже köçürdürük ya bürüncə, ya granit, ya mərmər, ya da ağac. Bu işlər cürbəcür olur. Yəni ki, iş var ki, hansını mən görürəm, səhər yuxudan duranda gözümün qabağındadır, gəlib eləməliyəm. Başqa iş, əgər sifarişdirsə, o, biraz başqa cürə proses gedir. Personaj maraqlıdırsa, iş tez gedə bilər. Maraqlı deyilsə, biraz çətinlik görürəm. Heykəlin dəyər məyarları hansılardır? Ümumiyyətcə, heykəl bir sənət növü kimi, təsvirincə sənət növü kimi çox mürəkkəb bir sənət növüdür və dəyər məyarları çoxdur. İlk növbədə onun bədii həlli. Heykəlin bədii həlli, heykəlin heykəldə yaradılan obrazdır. Ümumiyyətcə, materialı, çox şeyləri, yəni bir tərəfdən də, yəni hansı heykəltaraş tərəfindən hazırlanıb bu işə tanınmışdır, ya tanınmış deyil. Heykəl çox təsir edicidir və heykəlin üç ölçülü olmağına görə heykəlin qavraması da elə də asan bir iş deyil. Yəni, bir var siz dayanıb qabaqdan baxırsınız, arxadan keçəndə tam başqa bir təəssürat bağışlayır tamaşaçıya. Və ümumiyyətcə, heykəlin yaranması da, texnoloji prosesləri də və ümumiyyətcə, heykəlin ümumi layihəsi də ilk növbədə heykəlin harada yerləşdirilməsi, nə üçün, yəni onun təminatı nədir, onun funksionallığı nədir və ümumiyyətcə, bu eksteriyer üçündür, interiyer üçündür və hal-hazırda dünyada heykəltaraşlıq müxtəlif növlərlə inkişaf eləyir. Kreativ sənayədə müxtəlif səbkili biznes strategiyaları mövcuddur. Yaradıcı biznesin strategiyası profil, cari iş, kreativ ideya əsasında qurulur. Prioritet yanaşmanın müəyyən olunmasından sonra müştəri profili, bazarın SWOT analizi və digər faktorlar təhlil edilir. Yaradıcı sənayenin bazar segmenti qlobal olduğundan xarici və lokal şəraitin təhlili mühüm əhəmiyyət kəsb edir. Strategiya kreativ işin yaradılmasından məhsula qədər olan hissəsini tam olaraq əhatə etməli və ən əsası investisiya əlverişli PR-ını əks etdirməlidir. Yaradılan əsərin maddi və mənəvi dəyərinin ölçü vahidləri hansılardır? İncəsənət elə şeydir ki, yəni ki, əgər sən onu sevirsən, sən уже heç nəyə fikirləşmirsən. Məncə. Yəni ki, əgər pulu biz fikirləşik, məncə heç nə olmayacaq. Bürünc, onun tökməsi, ya granit, granitin qiyməti həmişə bahalı olub. Ona görə bizdə biraz çətindir bu işləri satmağa. Yəni ki, yağlı boya belə çox pul aparmır. Bahalı olmağına görə bu işləri satmaq çətindir. Müzik
heykəlin hazırlanmasında istifadə olan materiallara əsasən maddi dəyəri necə dəyişilir? Orada çox güclü fərq yoxdur. Yəni ki, demək olar ki, mərmərin də bronzanın qiymətləri yaxındır. Amma ki, o biri tərəf var ki, mərmər yaxşı olar açıq havada yox, çünki o xarab olur illərlə. Birinci isə daha davamlıdır. Bu granit daha yaxşı, конечно, o ömürlüyüdür. Qabaqcadan fikirləşirik, bu ya granitdən olacaq, ya birincidən olacaq. Ona görə bu, biz onu eləyəndə ya bürünc üçün heykəl eləyirik, ya da granit üçün. Plastik formalar fərqlənir. Əgər iş daşda olacaq, o biraz başqa cür olmalıdır heykəl. Bürüncdə oca plastik tamam dəyişilir. Heykəl ağacdandırsa, o bahalı sayılmalıdır, çünki o yeganə işdir. Bürünc biz 9 dənə ya 10 dənə tökmə eləyə bilirik. Mərmər də bahalı olmalıdır, amma bizdə belə fərq Azərbaycanda görsənmir. Sözsüz ki, mərmər çox bahalıdır. Tunç tökmə üsulu da çox bahalıdır. Yəni bu materialların qalsın bir yana, yəni material kütlə kimi, yəni onun qiyməti, onun emal olunması da çox çətindir. Məsələn, granit mərmər bilirsiniz ki, granitin emalı çox çətindir. Ən gözəl emal olunmuş material, emal üçün gözəl material mərmərdir. Və mərmər sözsüz ki, niyə görə? Çünki mərmər insan dərisinə çox yaxın olan bir rəngdir, keyfiyyətdir və s. Və mərmərin, onu əlavə eləmək istəyirəm, mərmərin tərkibində dəmir var və oksigen təsir eləyəndə, onun kontaktda olanda get-gedə vaxt keçdikcə bu saralır və tam insanın yəni dərisinə çox oxşar olur. Yəni, müxtəlif materiallardır. Onların qiymət fərqi çoxdur. Amma sizə deyim ki, açığı ən bahalı heykəllər indi hal-hazırda tuncudandır və mərmərdir. Yaradıcı sənayenin maddi dəyəri 21-ci əsrin ən qiymətli məhsulu olan fikrin və müəllifin əl əməyi ilə vəhdətdə formalaşır. Kreativ sənayenin önəmli segmenti hesab edilən heykəltıraşlığın dəyəri bir neçə amildən asılıdır. Content, müəllif profili, marketing, investisiya dəyəri, kritik rəyi heykəlin maddi dəyərini formalaşdıran əsas komponentlərdəndir. Əgər sənin işin haradasa auksionda satılıbsa, 5 minə, 10 minə, sənin qiymətin ucu ondan aşağı düşməməlidir. Sən öz işini satmalısan, daha baxı qiymətə. Alberto Giacometti'nin yaratdığı bu iki əsər arasında nə kimi fərq görürsünüz? Əsərin biri 10 milyon, digəri isə 100 milyon dəyərinə satılıb. Yaradıcı sənayenin ekspertləri bu qiymət məyarının alıcının zövqünə əsasən müəyyən olunduğu qənaətindədirlər. Heykəl segmentin ən dəyərli əsərlərindən biri hesab olunur. Ötən ilin may ayında impressionistlər və modernistlərin axşam aksionunda Nancy Cunard'ın portreti komissiya dəyəri nəzərə alınmaqla 71 milyon dollara satılıb. Jeff Koons'un ən dəyərli əsər hesab edilən Dovşan heykəli New York'da keçirilən 20-ci əsr həftəsində nümayiş etdirilib. Böyük və gümüşü dovşan əks etdirən əsər Munich'in qaleriyasının qurucusu olan anonim şəxsə 91 milyon dollara satılıb. Heykəlin Birləşmiş Ştatların maliyyə naziri olan Steve Munich'in satıldığı iddia olunur. Kreativ ideya və dəqiq vizuallığı ilə yaradıcı sənayedə məşhur olan araba heykəli sektorun ən dəyərli üçüncü əsəri hesab edilir. Giacometti'nin arabası New York'da məşhur aksionlarının birində 10 milyon dollara Steven Johan'a satılıb. Heykəl
heykəl segmentinin ən dəyərli iki əsərindən biri hesab olunan Alberto Giacometti-nin Gəzən Adam heykəli Nyu-Yorkda tender üçün hazırlanmağa başlayıb. Lakin Giacometti layihənin tamamlanmasını gözləmədən heykəldə dəyişiklik edib və üzərində yenidən işləyib. Gəzən Adam əsərinə bürünc əlavə etdikdən sonra Giacometti heykəli sərgidə nümayiş etdirib. İnsan quruluşunu təsvir edən heykəllərin zirvəsi hesab olunan əsəri Lili Safra 100 milyon dollara satın alıb. Təsvirin və kontentin dəqiq işləndiyi heykəllərdən olan işarə edilən adam heykəli dünyanın ən dəyərli əsəri hesab edilir. Alberto Giacometti-nin müəllifi olduğu əsər Nyu-Yorkda keçirilən auksiyonda 141 milyon 300 min dollara satılıb. Dünyada belə bir praktika var, belə bir təcrübə var. Xüsusi menecerlər işləyir, yəni ya aksanlara təşkil olunur, ya qalereyalar olur ki, qalereyalar sizin işinizi, məsələn, heykəltaraşın işini qəbul edir və satışa qoyur. Və satışdan dolu bir faizini götürür, müəyyən faizini götürür və heykəltaraş haradasa, yəni bu gözləyir bu prosesi. Amma bu, bilirsiniz, belə bir iqtisadi dillə danışsaq, yəni onlar bunun bir proqnozunu vermək ki, hal-hazırda bu satılar bir aydan sonra, ya üç aydan sonra bu bir əsr çətindir. Ona görə də menecerlər çalışır ki, yəni burada marketing qanunlarını riayət eləsin və daha onların reklamını və s. öz kanallarından edirlər. Heykəlləri əldə edərkən hansı detallara önəm verirsiniz? Bizə müraciət edirlər və bizim öz komissiyamız var, müşavirlərimiz var. İşləri göndərilir, baxırıq, seçim edirik və əsas axırıncı seçimi demək olar ki, özüm edirəm. Çünki, nə bilim, o içərdən gəlib, hiss edirəm ki, hansı iş daha maraq olacaq, hansı iş daha tez satılacaq. Çünki müəllif üçün sözsüz ki, ən əsası onun işi satılmağıdır. Yerli şirkətlər, onların da marağı artıb, çox vaxt interyerlərdə işlənir, vestibüllərdə, xollarda yerləşdirilir. Yerli şirkətlərin marağı əsasən modern üslubda gedən işlərdir, amma ki, xariciləri ən çox bizim öz milli naxışlarımız, ornamentlərimiz, elə heykəllər var ki, üzərində milli naxışlarımız işlənir, onlara maraq daha çoxdur. Heykəltaraşın əsərlərin qlobal bazara çıxılması və auksionda iştirakı baxımının prioritetlər nələrdir? İlk növbədə, yəni qlobal bazara deyəndə biz auksionları nəzərdə tuturuq, amma hal-hazırda böyük yarmarkalar keçirilir, böyük sərgilər keçirilir, onun mütəmadi keçirilirlər və eləsi var ki, çox zəngindir, çox möhtəşəmdir və ora düşmək hər heykəltaraşın arzusudur, kim öz işlərini satmaq istəyir. Və sözsüz ki, elə kuratorlar var ki, böyük qalereyaların kuratorları və qalereyaların sahibləri çalışır ki, bu böyük sərgilərdə iştirak eləsinlər. Sərgilərdə iştirak eləyəndə mən indi Avropanı götürürəm, Amerikanı götürürəm. Dubayda da indi çoxlu keçirilir belə möhtəşəm sərgilər və orada daha alıcılar, daha klientlər gəlir və hal-hazırda öz seçimini eləyə bilir. Qalereyalar öz işlərini təqdim edir və orada satış da həmən birbaşa orada həyata keçirilir və yaxud sonra müqavilə əsasında. İnvestisiya dəyəri. Heykəlin investisiya dəyəri bu seqmentin yatırım inam indeksinin yüksək olması ilə əlaqədardır. Yaradıcı sənayenin kolleksiyacılarına daha çox Çin və Hindistanda rast gəlinir. Bu, ölkələrin mədəni rifah səviyyəsi və investisiya istiqamətləri ilə bağlıdır. Content. Heykəlin maddi dəyəri onun kontenti ilə düz mütənasiblik təşkil edir. Heykəlin anotasiyası milli və beynəlxalq olmaqla müəyyən dəyərlər yaradır.
heykəltaraş kimlə işləyir çox vacibdir. Çünki insan var ki, işi sata bilir, insan var ki, işi sata bilmir. Yəni ki, mən nə edirəm o kuratoru ki, hansı ki, mənim işimi satmır. Momentlər var ki, kurator deyə bilər ki, bu ucuzdur, bu bahadır. O baxır kontingentə, yəni ki, sərgi harada olur, işlər harada nümayiş edilir, o onunla da asılıdır. Yəni ki, xaricdə ola bilsin başqa qiymət, Bakıda başqa qiymət. İş ola bilər ki, sən işə 50 min pul qoymuşsan, materiala görə, başqa şeylərə görə. Amma o işin qiyməti 60 mindir. Ola bilər ki, sən işi plasmasdan eləmişsən, zirzibirlən. Onun qiyməti 100 mindir. Müəllif. Heykəltaraşlıq sənayesində müəllifi həyatda olmayan heykəllərin daha baha qiymətə satılma trendi yaranıb. Müəllif əsaslı qiymət trendlərinin ikinci qismində isə az sayılı heykəlləri olan sənətkarların əsərləri yüksək qiymətə auksionlarda təklif olunur. Marketing. Bütün sənət növlərində olduğu kimi, heykəltaraşlıqda da marketing faktoru yer alır. Qalereyalar, sənətçilər, kuratorlar, hərraclar əsərləri tanıtırmaq üçün yüksək həcmli yatırımlar edirlər. Yaradıcı sənayenin marketing spesifikası ənənəvi biznesdən fərqlənir, lakin qlobal arenada PR edilən əsərlərin qiyməti də yüksək olur. Belə bir heykəltaraşlar var ki, öz emalatxanasında işləyir və kimsə, yəni, indi bilərsiniz, sosial şəbəkələr var, müəyyən proqramlar var, müəyyən platformalar var ki, satış o onlayn vasitəsilə keçirilir və bu da indi asanlaşdırır bu prosesi. Ona görə də deyə bilərəm ki, yəni indi həm çətindir, həm asandır. Yəni sən düz öz reklam kampaniyanı düz qursan, yəni sən öz klientini də tapa bilərsən, öz alıcını da tapa bilərsən sözsüz ki, çünki dünyada zövqlər müxtəlifdir. Eləsi var ki, monumental klassik heykəltaraşlığı, məsələn, nümunələri indi çox azdır Avropada. Çünki onlar da daha müasir, abstrakt, avantqard üslubuna üstünlük verirlər. Ona görə də onlar monumental heykəltaraşlıq klassik üslubda çox az rast gəlir. Və onun öz həvəskarları da var. Ola bilər ki, onlar da belə bir, yəni, o sosial şəbəkələr vasitəsilə, müxtəlif saytlarla, platformalar vasitəsilə belə bir iş tapa bilərlər. Lakin bunun proqnozlaşdırmaq çox çətindir. Ona görə də heykəltaraşların hal-hazırda, yəni satış proqnozunu və ümumiyyətcə öz büdcəsini qurmaq və s. çox çətindir. Tənqidçi rəyi. Heykəllərin maddi dəyərini artıran mühüm amillərdən biri də onun haqda verilən müsbət rəylərdir. Məşhur kritiklərin rəyləri əsərin investorların və ya daha zəngin insanların iştirak etdiyi hərraclara çıxmasına səbəb olur. Beləliklə də, heykəl üçün ən yaxşı tələb yaradan amil kritik rəy hesab edilir. İncəsənət mənim üçün yaşayışımdır. Yəni ki, biznes kimi görürəm, başqa tərəflər kimi görürəm, yəni o, mən bununla yaşayıram. Cavan olanda elə fikirləşirdim iş eləyəndə, deyirdim ki, bu mənim uşağımdır. İndi məncə belə şey yoxdur. Çox vaxt özüm üçün işləyirəm, biznesi fikirləşmirəm. Yəni ki, özüm üçün işləyirəm, o deməkdir ki, mən sərgilər fikirləşirəm. Tək Bakıda yox, xaricdə də, Rusiyada da ideyalar var. Yəni ki, bəli, bu biznesdir. Yaradıcılığın gəlirliyi uğurlu biznes planla təmin oluna bilər. Heykəltaraş incəsənətin iqtisadi stereotiplərini qıraraq kreativ işlərinin biznes büdcəsini formalaşdıra bilər.